son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Türkiye tarafından Azerbaycan'a hiçbir hərbi dəstək yoxdur, hərbi texnikanın alınmasından başqa. Bu barədə Prezident İlham Əliyev İspanyanın EFE agentliyinə müsahibəsində bildirib. Biz onu alırıq, müqavilələr imzalayırıq. Hər şey şəffafdır və hər şey qanunidir, İlham Əliyev deyib. O qeyd edib ki, Azerbaycan başqa ölkələrdən də silah alır. Biz başqa ölkələrdən də silah alırıq. Nəyə görə heç kim bizim Rusiyadan nə qədər silah aldığımızdan danışmır. Türkiyə əfsuslar olsun ki, müxtəlif Avropalı siyasətçilərin hücumuna məruz qalır. Türkiyəni qaralamaq cəhdləri var. Türkiyəni şantaj etmək, ona təzyiq göstərmək cəhdləri var. Türkiyənin bizə hərbi dəstək göstərdiyini deyənlər, Rusiyanın Ermənistana hərbi dəstək göstərdiyini demir. Bizim əlimizdə sübutlar var. Bu 40 gün ərzində Ermənistanın hansı məbləğdə silahla təchiz edildiyi ilə bağlı məlumatı Rusiya rəsmilərinə təqdim etmişik. Niyə heç kim bu barədə danışmır? Gəlin ədalətli olaq deyə İlham Əliyev vurğulayıb. Məğlubiyyətə məhkum edilmiş Ermənistan çıxış yolunu yenə də səhv istiqamətdə dezinformasiya və feyç məlumatlar yaymaqla görür. Bu fikrin Müdafiə Nazirliyi mətbuat katibi Anar Eyvazov keçirilən brifinqdə səsləndirib. O qeyd edib ki, Ermənistan ordusundan fərqli olaraq, ordumuz feyç ssenarilər əsasında quraşdırılmış səhnəciklərlə deyil, döyüş meydanında müasir avadanlıqlarla çəkilmiş foto və video görüntülərlə Azərbaycan xalqını və dünya ictimaiyyətini cəbhədə baş verən real hadisələrlə bağlı məlumatlandırır. Türkiyə dronlarını gerçək gücü Qarabağ müharibəsində bilindi. Bayraktarın Ermənistan ordusunun darmadağın etməsində birbaşa rolu oldu. Bizim Yol Info xəbər verir ki, Bayraktarın böyük həcmli yeni dronu erməniləri qorxuya salıb. Ermənistan mediası Türkiyənin noyabrın 4-də ilk sınağı keçirilən pilotsuz uçuş aparatından bir neçə material hazırlayıb yazırlar ki, Akıncının imkanları geniş olmasından söz açılıb. Yeni dron həqiqətən də tərifə layiqdir. Akıncı məsafədən idarə olunmaqla eniş edir, yenidən havaya qalxır və geri qayıdır. Dünyada ən mükəmməl dronlardan hesab olunur. Yazılarda dronların yaradıcısı Selçuk Bayraktardan da bəhs edilib. Onu Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın kürəkəni olması xüsusi vurğulanıb. Mobil telefon hərbiçimizin həyatını xilas edib. Baku Tablis Oxaz'a istinadan xəbər verir ki, zirhli jileti belə deşən güllə mobil telefona ilişib qaldığı üçün əskərimizə heç nə olmayıb. Həmin fotoları təqdim edirik. Ermənilər ABŞ-ın Los Angeles şəhərində yerləşən türklərə məxsus İstanbul adlı restorana hücum ediblər. Baku Tablis xəbər verir ki, məlumatı Azərbaycanın Los Angeles-indəki konsulluğu yayıb. Konsulluğun məlumatında deyilir. Türk restoranlarına qarşı erməni radikallarının törətdiyi nifrət cinayətini qınayırıq. Bu cür mənfi zorakılıq aktı qarşısında şəhərin siyasi liderlərinin susması cinayətkarları daha da arxayınlaşdırır. Bu ilin iyul ayında Los Angeles'te Azerbaycan icmasının üzvləri hücuma məruz qaldıqda əksər liderlərin belə sükutluğunu şahidi oldu. Bütün siyasi liderlər bu dəhşətli cinayəti qətiliyyətlə pisləməyə və Türk və Azərbaycan icmalarının təhlükəsizliyini təmin etmək üçün lazımı tədbirlərə görməyə çağırılır. Ermənistan Müdafiə Nazirliyinin rəsmisi Arçun Ovanisyan bugünkü açıqlamasında olduqca ilginc məqama toxunub. Konkretas xəbər verir ki, o hər bir Azərbaycan əskərinin üzərində dövlət bayrağının olduğunu bildirib. O etiraf edib ki, Azərbaycanlı diversantlar Şuşada dövlət bayrağını ucalda bilərlər. Azərbaycan hərbiçilərinin Şuşa qalasının fonunda bayraq qaldıracaqlarını istisna etmirik. Başqa sözlə desək, Ovansiyan faktiki olaraq Şuşa uğrunda döyüşlərin məntiqli nəticəsində öz auditoriyasını hazırlamağa çalışıb və iddia edib ki, elə foto videolar görsəniz inanmayın. Çünki Azərbaycan əskəri bayraq qaldırdıqdan sonra şəkil çəkərək çıxıb gedir.
Deyəsən ermənilər də Azərbaycan əskərinin Şuşada bayraq qaldırandan sonra sıxıb gedəcəyinə inanmadığını nümayiş etdirib. Təsadüfi deyil ki, Ovanisyan buna görə bərk məcburdə olub. Nikol Paşinyanın dar düşüncəli olduğunu bilirdim, ancaq bu qədər dar düşüncəli olduğunu, kiçik vasitələrə ən sonunda əl atmağa hazır olduğunu hesablamamışdım. Yeni Sabahs xəbər verir ki, onu Ermənistan parlamentinin seçilən Ermənistan fraksiyasının deputatı Gevrok Petrosyan yazıb. Sanki az tanınmışdım, bir dəfə də mənə Azərbaycan mətbuatının ağzını attın. Bədbəxt Nikol, quldurlarını geri çək, işin yoxdur mənimlə, silikli oyunlar oynama. Mən bir deputatın hüququ olan sırf siyasi tənqidlərə kifayətlənmişəm. Başa düşürəm, minlərlə uşağın başını yemək halının dərk edilməsi ağırdır. Günahını mənim üzərimə atmağa çalışırsan, deyə o qeyd edib. Artıq bir neçə gündür ki, erməni tərəfi Şuşa və Xankəndinin girəcəyində Azərbaycan Silahlı Qüvvələrinin təxribatçı qruplarının məhv edilməsi və neytrallaşdırılması barədə məlumatlar verir. Ancaq hər gün bu qruplar yenidən meydana çıxır və uğurlu neytrallaşdırılır. Ermənilər artıq inkar etmirlər ki, Azərbaycan Silahlı Qüvvələrinin öncül dəstələri Şuşadan 2-3 kilometr aralıdakı kəndlərdə döyüşürlər. Erməni qeyri-rəsmi mənbələrin məlumatına görə, son bir həftədə döyüşlərinin getdiyi Sıxınaq, Daşaltı, Muxtar və bir sıra digər kəndlərin sakinləri çoxdan oraları tərk edərək Xankəndi və ya Şuşaya üst tutublar. Hakimiyyət onlara Qarabağdan çıxmağı qadağan edir, orada məcbur saxlayır. Bununla yanaşı, Şuşa-Laçın yolunda ermənilər üçün real təhlükə var. Minimum 2 gündür ki, bura atəş altındadır. Atəşlər yalnız artilleriyadan deyil, həm də minatanlardan aparıldığını nəzərə alsaq, hücum edənlərin bilavəsdə yaxınlıqda olduğunu aydın olur. Xankəndinin 120 mm'li minatanlardan atəşə tutulması barədə erməni tərəfinin bugünkü məlumatı deyilənləri təsdiqləyir. Əgər belədirsə, Azərbaycan bölmələri şəhərdən 5-6 km məsafədədir. Çünki belə minatanların atış məsafəsi 7 km'dir. Xankəndi meri David Sarkisyan Sputnik Armaniyaya bildirib ki, şəhərdə 56 min sakindən 17 mini qalıb və qalanları bomba sığınacağı yerlərində yaşayırlar. Hakimiyyət onları Ermənistana evakuasiya etməyə hazırlaşır. Bu bəyanatlar Azərbaycan hissələrinin bütün hücumlarının qarşısını uğurla alınması və düşmənin dəf edilməsi ilə bağlı Ermənistan Müdafiə Nazirliyinin fikrinə ziddir.